Bugün tarixi gündür. Bugün 4 il bundan əvvəl birlikdə təməli qoyduğumuz TANAP Avropa sərhədinə ulaşdı. Bu münasibətlə bizim hamımızı ürəkdən təbrik edirəm. Əminəm ki, TANAP-ın ömrü uzun olacaq və TANAP Türkiyə və Azərbaycan xalqlarına və digər qonşu xalqlara fayda və tərəqqi verəcəkdir. 4 il əvvəl Qax şəhərində əziz qardaşım Prezident Ərdoğanla birlikdə TANAP-ın təməlini qoyduq. Ancaq TANAP-a ulaşan yol 2012-ci ildə başlamışdır. Tarixi İstanbul anlaşması nəticəsində TANAP-ın yaşıl işığı yandırıldı.